xınadan naxış çəkdi, ayağı suluqladı. 20 yaşlı qadın sol ayağına vurdurduğu xına döyməsi bədənini eybəcər hala salıb. Naxışdan 14 gün sonra həmin nahiyədə qaşınmalar başlayıb. Bundan sonra qadında suluqlar, çapıqlar yaranıb. Müayinə zamanı məlum olub ki, bu suluq və çapıqlar bədənin xınaya olan allergiyasıdır. Mehindi rəssamlığı, yəni xına ilə bədənə naxış vurma ilə məşğul olan ustalar, xına tərkibini yoxlamaq üçün sadə bir test var. Bir boş qapda az miqdarda xına tozunu su ilə qarışdırılır. 2 saatdan sonra qarışıq qırmızı, qara və ya sarı boya ilə səpələnmiş vahid qəhvəyi rəngi alırsa, bu o deməkdir ki, allergiya olma ehtimalı yüksəkdir. Mavi çaları olan xınaların tərkibinə indigo qatılması məlum olur. Bu xına da bədən üçün allergiya yaradır. Lakin 2 saatdan sonra xınanın rəngi yaşılımtıldan qəhvəyi rəngə dəyişərsə, bu o deməkdir ki, xına təbiidir və rahatlıqla istifadə edilə bilər.